Üçüncü dərsimiz olacaq ədədin 10%. Ədədin 10% nə deməkdir? İstənilən bir ədədin 10% necə tapmalıyıq? Uşaqlar, biz 10% yaza bilirik yüzdə 10-da, düzdür. Burada da sıfırları ixtisar eləsək, neçə eləyir? 10-da 1. Deməli, ədədin 10% onun 10-da 1-i deməkdir. Məsələn, uşaqlar, mənə versə 300-ün 10%-ni tap. Bunu müxtəlif üsullarla tapmaq olur uşaqlar. Birinci yol. Ədədin 10% 10-da 1 deyil, 300-ün 10-da 1-ini taparaq. Yəni, 300-ü 10-a bölüb 1-ə vuraraq. Neçə eləyəcək? 30. İkincisi, 300-ün 10%-ini tapmaq üçün 300-ü vuraraq 10-a, bölərəm 100-ə. Kəsir xəddinə yazmaq asandı ki, uşaqla ixtisar gedir. Sıfırlar silinər, eləyər neçə? 30. Üçüncüsü uşaqlar, tənasib quraraq. Əgər 300 100%-disə, onda bunun 10%-i nə qədərdir? Burada da x bərabər eləyər 30. Yəni, istənilən ədədin 10%-ini uşaqlar 3 müxtəlif üsullarla tapmalı. Kimə hansı yol rahatdır, o yolla işləyə bilər. Məsələn, ədədin 10%-ini deməsə uşaqlar, məsələn, bizə desin, bir dəqiqə buranı silim, lövhəni təmizləyim uşaqlar. Bizə desin ki, ədədin, məsələn, 40-ın 20%-ini tap. Aha. Ədədin faizini necə tapır uşaqlar? Ədədi faiz göstərən ədədə vurub 100-ə bölürük. Yəni, 40-ı vururuq 20-yə, bölürük 100-ə. Bir daha deyirəm, niyə kəsir xəddini yazıram uşaqlar? İxtisar olunsun ki, cavabı tez tapaq. Sıfırlar ixtisar gedir. 4-ü 2-yə vururam 8, 8-də 1-ə bölsəm. Cavabımız neçə eləyir? 8. Deməli, 40 ədədinin 20%-i neçədir? 8. Və ya 50-nin uşaqlar 35%-ini gəlin tapaq. 50-ni vuracaq neçəyə? 35-ə. Böləcəyik 100-ə. Düzdür. Sıfırlar ixtisar gedər. 50 ilə də 10, 5-ə ixtisar gedsə burada qalır 2. 35-də 2-yə bölsək 14 tam 10-da. Bir dəfə 17 başda. 17 tam 10-da 5. Ya da belə tapa bilərəm uşaqlar. Ya belə kəsirlə yazıb ixtisar eləməlisiniz. Ya da ki, belə yazacağım. 50-ni vuracağım 35-ə, böləcəyəm 100-ə. Belə də eləyə bilərsiniz. Bu da eləyəcək. 17 tam 10-da 5. Və ya 50-ni bölə bilərsiniz. 100-ə vurarsınız. 35-ə. Bu da eləyəcək. 17 tam 10-da 5. Yəni, istədiyiniz müxtəlif üsullarla tapmaq olar. Amma mən həmişə deyirəm uşaqlara ki, belə kəsir xəddi ilə işlənir ki, ixtisar olsun cavabı asan tapaq. İndi uşaqlar, gəlin Namazov səhifə 202-dəki tapşırıqlara baxaq. İkinci tapşırıqla başlayaq. Ədədin 10%-ini, 20, 40, 60%-ini tapın. Mən birin başlayıram bütün faizlərini tapmağa. Uşaqlar, artıq digərlərini özünüz sərbəst tapa bilərsiniz. Birinci, 70-in neçə faizini istəyir? 10%. Bunun üçün 70-i vururuq 10-a, bölürük 100-ə. Düzdür. Sıfırlar ixtisar gedir. Neçə olur? 7. İkinci, 70-in 20%-ini tap. Düzdür. 70 vur 20, böl 100. Yenə sıfırları ixtisar edirəm. 7-ni 2-yə vururam. Neçə eləyir? 14. 70-in 40%. 70-i vururam 40-a, bölürəm 100-ə. Bu da neçə eləyir? 28. 70-in 60%-i. 70 vur 60, böl 100. Bir daha deyirəm. Ədədin faizini tapanda uşaqlar, ədədi faiz göstərən ədədə vurub 100-ə bölürük. Cavabımız neçə olacaq? 42. Hamısını uşaqlar 70-in, 10%-in, 20%-in, 40%-in, 60%-in tapdım. Gəlin içindən bir dənə də məsələn 54-cünü eləyək. Artıq digərlərini uşaqlar özünüz sərbəst yazarsınız. Hansısa birini başa düşməsəz, şərh bölməsində qeyd eləyərsiniz. 4-cüyə baxaq. Nə deyir? Gəlin 520-nin 10%-ini tapsaq. Neyini edir uşaqlar? 520-ni vuracaq 10-a, böləcəyik 100-ə. Sıfırlar ixtisar getdi. 52-ni də 1-ə vursam neçə eləyir? 52.
520'nin 20 faizi. Bu da bərabərdir. Bu 20 faizini tapsam. Sıfırlar ixtisar gedir. Düzdür. 52'ni de 2'ye vursaq eləyəcək. 104. Sonra 520'nin 40 faizini tapsaq. 520'ni vururuq 40'a. Bölürük 100. Yenə sıfırlar ixtisar gedir. Eləyəcək 208. 520'nin 60 faizini tapsaq. İxtisar gedəcək. 2, 312. Bir de onu deyin ki, uşaqlar, istənilən bir ədədin 50%-i həmin ədədi yarıya bölmək deməkdir. Necə? Hansı ədəd verir versin, məsələn, məndən 50%-ni tap dedi, mən onun mütləq yarısını tapmalıyım. Məsələn, mənə deysin ki, uşaqlar, 30-un 50%. Gəlin kəsirlə tapaq, vuraq. 30-u vuracaq 50-yə, böləcək neçəyə? 100-ə. Sıfırlar ixtisar gedir. Neçə edir? 15. Mən dedim ki, 50% nə deməkdir? Yarısı. Uşaqlar, 30-un yarısı neçə edir? 15. Yəni, istənilən bir ədədin 50%-ni istənilsiniz. Həmişə verilən ədədi tez 2-yə bölün. Faizlə tapmaqdansa 2-yə bölmək daha asandır. Məsələn, 8-in 50%-i 4-dür. 100-in 50%-i 50-dir. 16-ın 50%-i 8-dir. Yəni, verilən ədədin 50%-i onun yarısı deməkdir. 3-ə keçək. 3-də nə deyir? Qiyməti 520 manat olan soyuducunun qiymətini 10% ucuzlaşdı. Soyuducunun qiyməti neçə manat oldu? Uşaqlar, bu məsələni mən sizə iki yolla izah edəyəcəm. Birinci yol, bir də ikinci yol. Hansı yol sizin üçün asandır, o yolla davam edəyəriz. Birinci, mənim soyuducumun qiyməti 520 manatda düzdür. Nə qədər ucuzlaşıb? 10%. Aha, 10% ucuzlaşıb, düzdür. Gəlin biz birinci 520 manatın tapaq görə 10%-i nə qədərdir? Yəni, bu neçə manat ucuzlaşıb? Silirəm. Neçə manat edir 520-nin 10%? 52 manat. Deməli, mənim soyuducumun qiyməti 520-dir. 52 manat nə deyir? Ucuzlaşdı. Nə qədər oldu? 520-dən 52-sini çıxacaq. Neçə eləyəcək? 8... 6, 468 manat. Deməli, 520 manatlıq soyuducunu 10% ucuzlaşdırsam, bu eləyir 468 manat. Ucuzlaşma nə deməkdir uşaqlar? Azaltma, bahalaşma desəydi, üzərinə gələrdik. Bir də uşaqlar, bunun birinci yolu. İkinci yolu necə həll eləyə bilərik? Daha sadə yoldur bu. Uşaqlar, ucuzlaşma 10% ucuzlaşdı deyir, düzdür. Bizim faizimiz neçədir? 100. Bundan 10% ucuzlaşma nə deməkdir? 90% qalır da. Biz bilirik ki, bizim maksimum faizimiz 100-dür. 10% ucuzlaşdı deyəndə bunu silirəm, yerinə neçə yazıram? 90%. Onda 520-ni 90%-ni necə taparıq? 520-ni 90-a vurub 100-ə bölürük. Bu deyilir 8, 468 manat. Fikir verirsiniz, eyni cavabı alır. Bahalaşdı desəydi, 110 manat eləyərdim. Yəni, nə qədər ucuzlaşdı və ya bahalaşdı deyirsə uşaqlar, 20% ucuzlaşdı, yazacağım 80%. Yəni, bir misal olunca biz cavabı tapacaq. Gəlin 4-ə baxaq. Mebelin sahəsi, mətbəxin sahəsi 10 kvadrat metrdir. Bu sahənin 20%-ni soyuducu tutur. Soyuducu nə qədər sahə tutur? Fikir versəniz, nə bahalaşma, nə artırma, nə azalma, heç nə demir. Sadəcə deyir ki, mətbəxim 10 kvadrat metrdir. Bura yazıram mətbəx. Mətbəximiz 10 metrin kvadratıdır. Soyuducu, məndən bunu istəyir. Deyir ki, bu soyuducu, bu mətbəxdə nə qədər yer tutur, neçə kvadrat metr sahəni tutur. Deyir ki, bu sahənin 20% soyuducudur. Onun mətbəx 10 kvadrat metr deyir. Onun tez 20%-ni tapaq. Böləcək neçəyə? Sıfırlar sildir. Neçə qalır? 2 kvadrat metr. Deməli, soyuducu. Deməli, uşaqlar, soyuducu mətbəxin hansı sahəsini təşkil edir? 2 kvadrat metrlik, elə bir 10 kvadrat metrlik mətbəxdə uşaqlar, soyuducu 2 kvadrat metrlik sahəni əhatə edir. 5-ə keçək.
Kitabın 240 səhifəsi var. Nəzrin birinci gün kitabın 30%-ni oxudu. Neçə səhifə oxunmamış qaldı? Gəlin yazaq. Bu birinci gün, bu ikinci gün. Ümumi səhifəmdə 240 səhifədir. Birinci gün kitabın neçə faizini oxuyub uşaqlar? 30%. Məndən neçə səhifə oxunmamış qaldı deyirdi. Uşaqlar maksimum 100%-dirsə. Bunun 30-unu oxuyubsa nə qədər qalıb? 70% qalıb da düzdür. İndi mən baxıram, məndən oxuduğunu istəyir, oxumadığını. Oxunmamış istəyir. Düzdür? Bir dəqiqə bura. Oxudu, oxumadı yazaq. Bir dəqiqə uşaqlar. Birinci gün, ikinci gün yazmayaq. Deməli, bura yazaq. Oxudu 30% qaldı, ya oxumamış qaldı. Neçə faiz olacaq? 70%. Deməli, kitabın 30%-ni oxusa 70-i qaldı. Bir daha deyirəm, maksimum 100%. İndi məndən oxunmamış, yəni qalan səhifəni istəyir onda. 240-ın neçə faizini tapacağım? 70. Böləcəyəm 100-ə. Silsəm 8 eləyəcək 148. Səhifə. Neçə faizin oxudu deyilsə uşaqlar? 240-ın 30%-ni tapacağım. Və ya bunu necə həll eləmə? Baba, bunun birinci yolu. Birbaşa 70%-dən tapa bilərim. Bu, bunun birinci yolu. Biz neçə tapdıq? 148 səhifə. Başqa cür necə eləmək olar? Müxtəlif yollar izah edirəm ki, uşaqlar, hansı yol asandır sizin üçün, daha anlaşılır, onunla işləyir. Qaldığını bilmirəm də sual qoyuruz. 240-ın 30%-ni oxuyub. Tez 240-ın 30%-ni tapaq. Görək nə qədər eləyir. Eləyir 72 səhifə. Düzdür. Deməli, bu adam neçə səhifə oxuyub? 72 səhifə. Onda 240-ın 72-sini oxudusa nə qədər qalacaq? Neçə elədi uşaqlar? Ondan 8-in 2, burada neçə qalır? 3. 13-dən 7-sin 6. 168 səhifə. Hər ikisində də eyni cavab alınmalıdır mütləq. Sadəcə, birinci yolda bir misalla həll edirik, ikinci yolda isə iki misalla həll edirik. Hansı yol, bir daha deyirəm uşaqlar, sizə rahatdır, o yolla həll edə bilərsiniz artıq. Keçək digərinə. Deməli, 6. Düzbucaqlının uzunluğu 65 cm. Bu bizim düzbucaqlımız. Bilirik ki, düzbucaqlı perimetr məsələlərini ancaq şəkildə işləyirik. Uzunluğu 65. Eni isə bunun 80%-idir. Mən enini tapmaq üçün 65-in neçə faizini tapacağım? 80. Tez 65-i vururuq 80-ə. Bölürük neçəyə? 100-ə. Sıfırlar ixtisar gedər. 65-i 8-ə vursam 0. 4 yadda, 48, 4 yadda 52. Burada da qalır 10. Yenə sıfırlar ixtisar geçsə. Yəni 520-də ona bölsəm neçə eləyəcək? 52. Deməli, enidə neçədir uşaqlar? 52. Bu düzbucaqlının həm perimetrini istəyir, həm də sahəsini istəyir. Gəlin birinci perimetrini tapaq uşaqlar. Necə tapırıq perimetrini? Eni, yəni 52. Üstə gələk uzunluğu, vurulsun nəyə? 2-yə. Enlə uzunluğunu toplasam 117 eləyər, 2-yə də vursam 4, 2, 3, 230, 4. Bir daha baxım, 1, 7, 11 düzdür, 34 düzdür, 234 santimetrdə düzdür uşaqlar. Aha. Sahəsini necə tapırıq? Enin uzunluğuna vurmalıyıq, gəlin buraq, 65-i vurmalıyıq neçəyə? 52-yə. 0, 12, 13, 5, 2 yadda, 30, 32, 0, 8, 3, 3, 3380 santimetr kvadrat uşaqlar. Bu düzbucaqlımızın nə olur? Sahəsi. Keçək. Deyək uşaqlar. Silək lövhəni təmizləyək. Keçək digər tapışırıqımıza. Sonra, sinifdəki 30 şagirdin 60% qızlardır. Oğlanlar qızların hansı hissəsini təşkil edir? Gəlin baxaq.
Deməli, sinifimizdə 30 şagirdimiz var. Buraya yazıram uşaqlar. Qız. Burada yazıram oğlan. İkisi bir yerdə neçə nəfərdir? 30 nəfərdir. Qız bunun 60%-idir uşaqlar. Onda oğlan neçə faizdir? Tez 100-dən 60-ını çıxın. Oğlan neçə faizidir? 40%-idir. Oğlanlar qızların hansı hissəsini təşkil edir? Gəlin qızı tapaq. Qızı tapsaq 30-u vuracaq 60-a, böləcəyik neçəyə? 100-ə. Çünki 30 nəfərin 60% qızdır. Neçə eləyir? 18. Deməli qız neçə nəfərdir? 18. Oğlanı tapmaq üçün 30-un 40%-ini də tapa bilərəm, 30-dan 18-ini də çıxa bilərəm. İkisi də eyni yoldur uşaqlar. Deməli, uşaqlar, qızların neçə nəfər tapdıq? 18. Onda 30-dan da 18-ini çıxsam, oğlanın sayını taparam da 12. Və ya 30-un 40%-ini də tapa bilərim. Yəni, oğlanı belə də tapa bilərim. 30-u 40-a vuraram, bölərəm 100-ə. Eləyəcək neçə? 12 sıfırlar siz. Deməli, qızı da tapdım, oğlanı da tapdım. Düzdür. Və mənə deyir ki, uşaqlar, oğlanlar qızların hansı hissəsini təşkil edir? Qız neçədir? 18. Oğlan neçədir? 12. Tapdı, yazdım hissəsi ilə. İndi ixtisar gedir axı, hər ikisi 6-ya bölünür. Düzdür. Neçə eləyir? 3-də 2. Deməli, oğlanlar qızların 3-də 2 hissəsini təşkil edir. Davam edək. Paltarın qiyməti 350 manatdır. Qiymətlər əvvəlcə 10%, sonra isə 20% artdı. Uşaqlar, 10% artdı deyirsə, tez 10%-i silirik. Bu neçə faiz eləyir? 110%. Niyə 110 yazdım? Mənim maksimum 100%-im var, düzdür. Bunu 10% artırsam, neçə eləyir? 110%. Sonra isə 20% artdı. Bu 20% də silirəm. Onun 100-ün də üstünə 20 gəlsəm neçə eləyəcək? 120%. Paltarın indiki qiyməti neçə manat oldu? Deməli, paltarın qiyməti 350 manatdır uşaqlar. Yazıram, 350 manat. Əvvəl 10% artıb 110 oldu. Tez 350-nin neçəsini tapıram uşaqlar? 110%. Bölürəm 100-ə. Sıfırlar silirəm. Tez 35-i 11-ə vursaq. Bu da eləyəcək 35, bu da eləyəcək 35, düzdür, 385. Deməli, mənim paltarım birinci, buranı silək. Deməli, paltarım birinci 10% artanda nə qədər olur? 385 manat. Bu birincini tapdıq. Aldığımız bu 385 manatı da yenə 20% artırıb. Yəni, 385-də neçəyə vuracaq? 120-yə. Böləcəyik neçəyə? 100-ə. Bu da bərabərdir. Tez 385-i 12-yə vuraq uşaqlar. 0, 16, 17, 6, 7, 0, 6, 7, düzdür. Sonra 5, 8, 3, 0, 2, 15, 16, 400, 4600, 10 da yazaq. Eləyir 4620. Burada da 10 qalmışdıq. Yenə sıfırlar silsək. Neçə eləyir? 462 manat. Bir daha deyirəm uşaqlar. 10% artırdı deyə mən onun birbaşa 110%-ini tapdım. 20% da artırdı deyəndə 120%-ini tapdım. Cavabımız neçə elədi uşaqlar? 462 manat. Bunu başqa cür necə eləyə bilərəm? Məsələn, uşaqlar belə bu yolda var. Başqa yolundan da izah edeyim sizə. Bir daha deyirəm. Müxtəlif yolları izah edirəm uşaqlar. Kimə hansı yol rahatdır, hansını daha yaxşı başa düşür, o yolundan yazsın. Paltarım neçə manatdır? 350 manat. Gəlin onu birinci 10% artıraq. Tez 350-ni 10%-ini tapaq. Neçə eləyir? 35 manat. Artdı, bahalaşdı. Bahalaşdı. Nə qədər idi? 350. 35 artırsam nə qədər olacaq? 385. Bir dəqiqə. 385 manat. Tapdım paltarım 10% artıranda nə qədər oldu? 385. İndi gəlin bunu bir də 20% artıraq. 385-də vuraq 20-yə.
bölək 100-ə. Bu da bərabər. Sıfırları silsəm 0, 16, 17, 6, 7. Bu da 10 eləyir. Düzdür. Neçə eləyəcək? 77. Deməli 385 manatımda 77 manat artırmışam. 385-in də üzərinə 77 gəlsəm eləyəcək 462 manat. Uşaqlar, 2 yolun ikisini də sizə izah elədim. İstəsəz 10%-ni tapıb üzərinə tələb eləyə bilərsiniz. İstəsəz birbaşa 110%-ni də tapa bilərsiniz. Heç bir fərqi yoxdur. 9-a keçək uşaqlar. Televizorun qiyməti 1200 manat. Qiymət əvvəlcə 20%, sonra isə 10% ucuzlaşdı. Televizorun indiki qiyməti neçə manat oldu? Bu dəfə uşaqlar ucuzlaşma deyil. Qiymət nə qədərdi? 20%. Ucuzlaşsa maksimum 100% deyil. 20% ucuzlaşma o neçə faizi deməkdir? 80%. Bax 20%-i sildim, yazdım 80%. Sonra da 10% ucuzlaşdı. Tez 10% də silirəm. Neçə yazacağım? 90%. Yəni 100-dən 10-u çıxıram 90. Bunları yazdım. İndi gəlin uşaqlar keçək həll eləmək. 1200 manatın birinci neçə faizini tapacağım? 80%. 1200 vur 80 böl 100. Sıfırları silsəm 12-ni də 80-ə vursam uşaqlar eləyər 960 manat. Deməli, birinci 1260 manat idi. 80% endirmə düşdü. Nə qədər? 10% endirmə düşdü. Nə qədər oldu? 960 manat. İndi də gəlin onu 20% endirimindən 960 manat. İndi gəlin 10% endiriminə tapaq. 960-ı da vuracaq. 10% ucuzlaşma o neçə faiz deməkdir uşaqlar? 90%. Vuracaq 90-a bölək 100-ə. Yenə sıfırları silsəm 9 daha 6-ın 54 5 yadda, 9 daha 9-un 81 5 yadda, 86 eləyir cavabımız 864 manat. Deməli mənim televizorum 1200 manatmış. 20% ucuzlaşıb 960 manat eləyib. 10% ucuzlaşıb 864 manat eləyib. Uşaqlar bəzən 20 ilə 30-u toplayır, 100-dən çıxır, deyil 70% ucuzlaşıb. Qəti uşaqlar heç bir zaman o misalı elə həll eləmək olmaz. Mərhələ-mərhələ ucuzlaşdırmaq lazımdır. Çünki birinci 1200-ün 20% ucuzlaşdırıb aldığın qiyməti sən 10% ucuzlaşdırmalısan. Bunlara diqqət eləmək lazımdır. Sonra digərinə baxaq. 10-cu tapşırıqda nə deyir? Birinci ədəd 90. İkinci ədəd birincinin 60%-inə. Bir dəqiqə şərti ilə yazaq. Bu olsun bizim birinci ədədimiz. Birinci ədəd neçədir? 90. İkinci ədəd birincinin 60%-inə bərabərdir. İkinci ədəd tapmaq üçün 90-ın 60%-ini tapacaq da düzdür. Tez 90-ı vuraq 60-a bölək 100-ə. Sıfırlar keçsə 9 dəfə 6 neçə eləyir? 54. Deməli ikinci ədədimiz neçədir? 54. Üçüncü ədəd isə birinci ədədlə ikincinin fərqinin 80%-nə. Üçüncünü tapmaq üçün birincidən ikincinin çıxmalıyam. Deyir, birinci ilə ikincinin fərqinin. Tez fərqini tapaq uşaqlar. Neçə eləyir? 36. Fərqinin 80%-nə. Tez bunu da vuraq 80-ə. Bölək neçəyə? 100-ə. Aha, deməli, sıfırlar silinər uşaqlar. 36-ın 8-ə vursaq, 48, 4 yadda, 24, 28. Bunu da 10-a bölsün uşaqlar. Neçə eləyəcək? 28 tam 10-da 8. Deməli, 3-cü ədədimizdə neçədir? 28 tam 10-da 8. Baxaq görək bizdən nə istəyir? Bu ədədlərin cəmini tapın. Gəlin cəmini tapaq. Deməli, birinci ədədim 90, plus 54, ikinci, plus 28 tam 10-da 8. Burada 0, burada 0 yazsaq, toplasaq. 8, 2, 1 yadda, 16, 17. 3 ədədimin cəmi olur 172 tam 10-da 8. 11-ci tapşırığa keçək. Həm asan suallardır uşaqlar, həm də maraqlıdır. Diqqətlə həll eləsək, bütün misalların düzgün cavabını tapa bilərik. Baxaq. 11.
Birinci ədəd 120. Və fikir versəz uşaqlar, hamısını şərtlə yazıram. İkinci ədəd birincinin 40%-i. Tez ikinci ədəd tapaq. Birincinin 40%-i isə 120-nin 40%-i necə tapırıq? Vururuq 40-a, bölürük 100-ə. Sıfırlar silinər. 12-ni 4-ə vursam neçə eləyər? 48. Üçüncü ədədə baxaq. Üçüncü ədəd isə birinci ədədlə ikincinin cəminin 50%-i. Tez 1 ilə 2-nin cəmini tapım. 120 plus 48. 168. Mən nə demişəm uşaqlı izahda? 50% nə deməkdir? Yarıya bölmə. Bunun, bax, 168-i 50-yə vurub 100-ə bölmək. 168-i 2 yerə bölməklə eyni şeydir. Sıfırlar ixtisac edər. Bax, burada 2-yə bölürəm. 50% yarı deməkdir. Düzdür. 84 eləyir. Burada da eləyir. 0, 4, 840. Neçə eləyir cavab? 84. İstəsəz. 168-in 50%-ini tapa bilərsiniz. İstəsəz də dedim, 50% yarı deməkdir. 2-yə bölürük. Tapdıq 84. Yəni, hər iki yolla tapa bilərsiniz. Bu ədədlərin cəmini tapın. Birinci ədədim 120. İkinci ədədim 48. Üçüncü ədədim 84. Toplasam 2, 1 ya da 14, 15. Eləyəcək cavabımız 252. Digərinə keçək. İki rəqəmli ədədin rəqəmlərinin cəmi 12-dir. Bu ədədin onluqlarının sayı təşkilatçılarının sayının 50%-nə bərabərdir. Bu ədədlərin cəminin 40%-ni tap. Bu misalı necə həll edirik uşaqlar? Bura yazıram onluq, bura yazıram təklik. Bunun rəqəmlərinin cəmi deyir 12-dir. İki rəqəmli ədəddir də düzdür. Onluğu var, təkliyi var və rəqəmlərinin cəmi 12-dir. Bir dəqiqə cəmi bunu belə altdan yazaq. Belə yazaq. Neçədirsə bunların rəqəmləri bilmirəm. Bunun cəmi deyir 12-dir. İki rəqəmli də ədəddir. Və mənə deyir ki, onluğu təhliyinin 50%-dir. Biz dedik 50% nə deməkdir? Yarı deməkdir, düzdür. Deməli, onluğu təhliyinin yarısına bərabərdir. Onda onluğa x qoysam, təhliyə 2x qoya bilərəm də. Təhliyə onluğun 2 qatı qədərdir, düzdür. Baxın, mənə deyir, onluğu təhliyin 50%-idir. Təhliyə 2x-disə, 2-yə bölsəm x verəcək də, düzdür. 2x-in yarısı x-dir. Onun üçün, bu hissəyə əsasən fikir vermək lazımdır. Onluğu təhliyinin 50%-i. 50%-də yarı olduğu üçün. Onluğa x qoyuram, təhliyə 2x. Təhliyim olacaq. 3x bərabərdir 12, x də bərabərdir 4. Bura 4 qoysam, bura 8 olacaq. Düzdür, ədədimiz neçə oldu? 48. Bu ədədin 40%-ni deyir tam. 48-i vuraram 40-a, bölərəm 100-ə. 1 0 gedər, eləyər 192-də 10, 10-da 190.